Salam dəyərli izləyicilər, bugün de sizlere böyle bir Mural Olimpiyada soru izahlamak istedim. Bu rəqəm aslında balcadır, biraz tapmaq rahatdır, ama böyük rəqəmlərdə necə eləyə bilərik? Bu tip sualları yazarken 7 faktorial ne deməkdir? Biz bilirik ki 7 faktorial 1 vur, 2 vur, yəni 7 qədər olan bütün rəqəmlərin hansı 4 vur, 5 vur, 6 vur, 7'dir. Bəs 6 faktor ne deməkdir? Yenə də 1 vur, 2 vur, 3 vur, 4 vur, 5 vur, 6 deməkdir. Bərabərdir x faktorial. Baxaq. Bu, bura kadar mən nəsə eləmək istəmirəm. 6 faktoriala baxmaq istəyirəm. 6 faktorialı mən necə göstərə bilərəm? Baxaq. Burada mən baxıram 2 ilə 4. Baxın, 2 ilə 4-ə vuran neçə eləyir? Gəlin, bu 7-dən olduğu kimi yazaq. 1 vur, 2 vur, 3 vur, 4 vur, 5 vur, 6 vur, 7 vurulsun. 2 ilə 4-ə vuranda elə də 8. Bunların üstünə xətt çəkirəm. Vurulsun. Bu 6-nı parçalasam, 2 vuraq 3 kimi yazsam. 3-ü də bu 3-ə vuranda neçə eləyir? 9. Üzərinə xətt çəkirəm ki, bilək hansı qalır. Vurulsun. Burada neçə qaldı? 5 ilə 2. 5-də 2-ə vuranda elədi neçə? 10. Bitti mi bütün ədədlər? Bəli, bitti. X faktoriyalara bərabərdir. 1, yəni arzı ədədləri bir-birinə vuranda ən sonuncu ədədi faktorial edir. Yəni neçə? 10 faktorial. 10 faktorial bərabərdir nəyə? X faktoriyalara. Buradan da belə çıxır ki, x nəyə bərabərmiş? 10-a bərabərmiş. Bu qədər. Sağ olun.